Paşıklar orada hadi. Yola bal. Bu da bizim yenilmezler. Laçınla sərhəddə yerləşən Qara Gölün 30% və yanındakı kiçik gölün bir hissəsi Azərbaycan Respublikasının əraziləri olduğu üçün ordumuzun bölmələri həmin əraziyə dislokasiya olub. Sosial şəbəkələrdə yayılan görüntüləri sizə təqdim edirik. Paşıklar oradadır. Göla bal. Bu da bizim yenilməzlər. Beyler, ne şerefin kalmadı. Tamam.